Səhər saatlarında işə tələsən qadın ölümlə üz-üzə gəldi. Türkiyənin Qaziantep şəhərində baş verən hadisə tükürpədicidir. Saniyələr burada çox böyük rol oynayır. Xoş təsadüf nəticəsində sağ qalan qadın böyük xəsarətdən qurtula bilir. Hadisə mağazanın təhlükəsizlik kameralarına düşüb. Nazik dəmir konstruksiyalı talvar qar kütləsinə davam gətirməyib çökür. Nəticədə dağıntı meydana gəlir. Əgər qadın buradan bir neçə saniyə geç keçsəydi, dağıntıların altında qala bilərdi. Bu da Allahın bir möcüzəsidir. Əslində bu kimi hallar zaman-zaman baş verir. Lakin bir möcüzə insanı o fəlakətdən qorunmağa kifayət edir.